Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərində. Prospekt yolunun kənarında qazlı kupçalı bir binadayıq. 16 mərtəbəli binanın 7-ci mərtəbəsidir. Bunun sahəsi 58 kvadratdır. Belə bir qonaq otağı var, görürsünüz. İki otağa düzəlmə bir mənzildir. Burada belə bir mətbəx hissəsi var. Görürsünüz qonaq otağını. Burada koridor hissəsidir. Burada sanitar qovşağıdır. İpotekası ayrılmış müştərilər bu mənzili əldə edə bilərlər. Kupçalıdır. Burada belə bir yataq otağı var. Yataq otağının qarşısında balkonudur. Belə bir balkon hissəsi var. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bu günə bu qədər. Sağ olun.